Bura Laçınların Şeylanlı kəndi. Möhtəşəm, gözəl mənzərəli yerdir. 30 il erməni işğal altında qaldı. Erməni vandalları bizim kəndimizi bax bərbad vəziyyət qoyub. Söküblər, dağıdıblar, qaratilib aparıblar. Kənd təbiət gözəlləşib amma kəndə baxanda adamın ürəyi ağrıyır. Ürək ağrısı şişirsən. Baxırsan ki, bir vaxt cahlı, cəlallı, bərbad xatirəmizdə olan bu kəndə biz gəlirik ki, çox pis vəziyyətdədir. Yəni, xarabaçılığa çevirib ermənilər. 30 ildən sonra gəlib kəndi ziyarət edirik. Gəlmişəm öz ata evimə, yəni uşaqlıqda olduğum evimizdir. Bax, burada büyümüşük, bu həddə oynamışıq. Həmişə burada bax gəlirdik. Bu divarın yanında dururduq. Bax, belə divar şəkili. Bu divarın yanından uşaqlıqda gəlib bu divardan həmişə kəndə baxırdı. Belə baxanda Xəlləm vardı, böyük vətən müharibəsi iştirakçısı idi. Bir dəfə gördüm, hirslənib. Ədir, bir necəsi biri yoxdur ki, adam belə belə eləyə, nə bilir, söhür, biabır eləyir. Dedim, Xəlləm, niyə əsəbləşmirsən, nə olub ki, nə dalaşsın? Dedim, darıxıram ki, kəndin işə biri çıxmır ki, adam söhbət eləyə. Elə ona görə səs eləyirəm ki, kimsə gəlsin. Yəni, bu kəndin ortalığı idi, həmişə bura axsaqqallar yığışardı, söhbət eləyirdi. Çox şükür ki, 30 ildən sonra, bax, görünən mallar, bax, görsə, təsərrüf, Şeylanlı kənd təsərrüfatı mallıdır, heyvanı, bax, gətiriblər, qoyunu gətiriblər. Bax, bu yoldaşlara, bu canablarımı deyək, bunlara təşəkkürlər düşür ki, bax, bunlar birinci olaraq Laçına, bax, bu dağlara öz təsərrüfatlarını gətirdilər. Bu torpaqlar bunları güşeylə qarşıladı. Bunlar öz ata-baba yurtlarına, ata-babaların peşəsi olan təsərrüfatla qayıtdılar. Sizə eşq olsun, sizə uğur diləyirəm. Arzu edirəm ki, sizin varınız çox olsun. İndən belə də bu dağlar heç belə bəlalar çəkməsinlər. Həmişə burada bu kəndin sakinləri qayıtsınlar, əvvəlki həyat qaynasın burada. Siz ki gəlməsiniz, sizi mən görəndə çox sevinirəm. Çünki burada bir bəndə deyək, bir canlı deyək ki, yəni insan yoxdur, vəhşi təbiət idi. Amma siz gəlmişsiniz, adam çox sevinir. Hər ildə arzu edirəm, bax, belə gələsiniz. Kəndimiz abad olunsun, bu bərbad vəziyyətdən çıxsın. Kəndimizdə rəhmətə gedən, kəndimizi görmək arzusu ilə, yəni bu kəndimizi tərk edəndən sonra başqa iqlimlərdə yaşayan bizim tanrıq adamların çoxu, görürdün ki, həmişə kənd Laçın deyir. Laçın deyə-deyə çoxları dünyasını dəyişdi. Allah o dünyasını dəyişənlərə rəhmət eləsin. O cümlədən də Ələmdarın atası Mevlən verdi kişiyə. Allah rəhmət eləsin. Yaxşı kişiydi, təsərrüfat kişiydi. Allah övladında canını sağ eləsin ki, o peşəni əvəz eləyir, yəni davam eləyir. Bu da qardaşım Dilafət müəllim də həmişə təsərrüfatla bağlı adam olubdur. Qardaşımın oğlu Əlidir, Maylov Əli, bu da təsərrüfatla bağlıdır. Arzu eləyirəm həmişə bu dağlarda və düşərli olsun ayağınız. Hamı bütün el oba bu dağlara gəlsin, görsünə. Qarşıda da görünən Ağca kəndidir. O gün olsun ki... Bizi sən yad eləyib, gəlib yad eləmirsən. Burada da bərd edin, heç kim yoxdur. Gəlib yad elədiyinə görə sənə təşəkkürümüz var. Sağ olun, qarşılıqlı, qarşılıqlıdır. O gün olsun ki, əvvəllər gördüyümüz kimi qənşərdən baxırdıq, axşamüstü görürdün ki, Ağca kənddə elə bil ulduzlar yanır, yəni ışıqlar yanır. Amma indi ulduzlar görünmür, arzu eləyirəm o ulduzlar görünsün. O ışıqlar yansın, qələbə bizimlədir. Allah hörmətli prezidentimiz Cənab İlham Əliyevin köməyi olsun. Ulu öndərimizin davamçısı İlham Əliyevin siyasəti nəticəsində, apardığı dövlət siyasəti nəticəsində, rəşadətli ordumuzun qüdrəti nəticəsində bu torpaqlar azad olundu. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Özüm də mən Qarabağ qazisiyəm, vaxtdan döyüşmüşük. Erməni döyüşlər həmişə qorxaq olublar, onlar kiməsə arxalanıblar. Axır ki, dəmir yumruq deyəndən sonra öz otunu, məcazi mənada deyənlər otunu, suyunu yedilər. Sizə eşq olsun, qardaş. Sevinirəm. Sağ ol. Düşərli, bir daha yenə düşərli olsun. Hə, sağ olun. Çox sağ olun. Mənim bir şeirim var. Həmişə gözləyirsən, arada gəl. Hə, sağ olun. Həmişə mənim bir şeirim var idi. Özümü də çəkirəm, yəni
Özüm də düşüm. Bilbəri. Ev yoxsa. Bilbərdən seçək. Mənim həmişə deyirdim ki, mənim şeirim hardasa bir 29-20 il, yəni işğaldan sonraydı. Yazmışdım ki, gələm sizin qoynunuza, əli salam boynunuza, gedəm qoyun quzunuza, olam sizə həmdəm dağlar. Bugün gəldim, indi də onu dəyişiklik eləyirəm, cavabını verəm. Bugün gəldim qoynunuza, əli saldım boynunuza, gedirəm qoyun quzunuza, quzunuza, mənə həmdəm oldunuz dağlar. Doğrudan da bu dağlar bizə həmdəm oldu. Biz də bu dağlara bax gələk həmdəm olaq. Sağ olun, sağ olun.